ilk kazancın sevinci unutulmazdır. Məqsədlərə çatmaq özünə inam gətirir. Böyük istəklərin yerinə yetməsi xoşbəxtliyə yol açır. Hətta ən gözlənilməz anlarda da rahat həllər tapılır. Xoş niyyətlər yolun davamını daha aydın görməyə, uğurlara doğru əminliklə irəliləyərək addım-addım zirvələrə çatmağa kömək edir. Sizinlə birgə 30 ildir ki varıq. Birlikdə yaşanmış 30 ilimiz mübarək.